şeirimdə görəndə təxəllüsümü, sanmayın var dövlət dilənçisiyəm. Bütün var dövlətim ürəyimdədir, bir zərrə məhəbbət dilənçisiyəm. May 16, 1965, Tehranda anadan olmuşam. Atanın başqa azərbaycanlılar kimi həyatlarının çətin davamı üçün məcbur olaraq Tehrana köçmüşdülər. 8 bacı qardaş idik. Böyük qardaşım çox gənc yaşlarında, yəni 30 neçə yaşında mən Bakıda olarkən İran rejiminin həbsxanalarında vəfat etmişdi. Dahi Azərbaycan şairi Ustad Şəhriyar 1986-cı ildə söyləmişdi. Gözümün işığı əziz Piruz Dilənçi Azərbaycanın gənc şairi və incəsənət xadimidir. 23 yaşım olarkən siyasi səbəblərdən dolayı o vaxt sovetlərdən ayrılmaq ərəfəsində olan Azərbaycan Respublikasına pənah aparmışdım. Görkəmli Azərbaycan ziyalılarından Məmməd Araz, Nəbi Xəzri, Anar və Nəriman Həsənzadə kimi şəxsiyyətlərin birbaşa müdaxiləsi və yardımları nəticəsində Sovet Azərbaycanında rəsmi sığınacaq ala bildim. Haçansa qayıdıb gələcəyəm mən, bir daha danışıb görəcəyəm mən, gözünün yaşını siləcəyəm mən. Sevgilim darıxma, gülüm darıxma. Sevgilim darıxma, gülüm darıxma. Gözlərim doludur dindirmə məni, niskili sözlərlə yandırma məni. Qürurum sarmayıb sandırma məni, onsuz da yıxılmış evimi yıxma. Sevgilim darıxma, gülüm darıxma. Azərbaycanın xalq şairi Nəbi Xəzri 1988-ci ildə yazır. Piruz Dilənçinin şeirlərində vətən həsrəti, vətən məhəbbəti güclü poetik misralarla səslənir. Piruz Dilənçi hələ çox gəncdir, lakin şeirləri çox bitkin, dolğun və şairanədir. Fikirlərini obrazlı şəkildə ifadə etməyi bacarır. Onun bu qabiliyyəti bir çox əsərlərində özünü göstərir. Piruz Dilənçinin əsərlərini oxuduqdan sonra ümid etdiyimi bildirmək istəyirəm ki, ədəbiyyatımızın cənub üfüqlərində yeni bir ulduz şəfəq saçmağa başlamışdır. Azərbaycanın böyük xalq şairi, rəhmətlik Nəbi Xəzri ilə biz məktublaşırdıq. Günlərin bir günü Nəbi Xəzri gördüb mənə məktub yazıb ki, qardaş, səni təbrik eləyirəm. Sənin bir şeiri çox sevmişdim, verdim bizim Azərbaycanın tanınmış bəstəkarına və bəstəkar buna bir mahnı bəstələyibdi və bunu oxuyublar. Sonra Bakı radiosundan mən bu mahnını eşitdim. Təbii ki, vaxt hələ mən Tehranda yaşayırdım. Şeir belə bir şeir idi yadıma gəldi. O gələndə günəş kimi işıq saçdı, ayrılanda ağrı közlə salıbdı. Belə bir şeir idi. Deməli, bu şeiri Eldar Mansurov, Azərbaycanın bugün çox böyük bəstəkarlarından biridir. Eldar Mansurov o şeiri təxminən 20 neçə il bundan qabaq mahnı bəstələmişdi. Daha sonralar bu mahnı daha məşhurlaşdı, bir neçə xanəndə daha bunu oxudu. Bu mənim ilk şeirim idi, yəni mahnı olan ilk şeirim, ilk mahnım idi daha doğrusu. Eldar Mansurov bəstələdi. Ondan sonra bizim təəssüf ki, indi burada yoxdur əlimdə. Məsələn, bu albomlarımızdan biri idi. Bakıda çıxdı. Mənim 35 illik yubileyim Bakıda çox təntənəli bir halda keçirildi. 16 may 2001-ci il idi. Əslində qarda Piruz Dilənçinin tədbiridir. Onun 35 yaşı tamam olur. Onun 35 yaşına biz deməli öyle bir xeyir mahnılar yazmışıq o sözlərini. Piruz üçün kitab bıraxıb. Bir də ki, mən də onunla sözlərini mahnılar yazmışam. Həm bu mahnılar mən disk kəsin şəkildə bıraxmışıq. Bugün 16 may anadan doğulduğum gündür.
Və mənim dostlarımızın dediyinə güya mənim 35 illiyimi keçirtmək istədilər və Eldar müəllim. Firuz Dilənçi ilə biz uzun illərdir dostluq eləyirik. Mən böyük məmnuniyyətlə Eldar Mansurov təşrif eləyəndə mahnılar Firuz Dilənçinin sözlərinə yazdıq. Firuz Dilənçinin 35 yaşının tamam olması və bugün onun kitabının və mahnılarının belə müzakirəsi, təqdimatı məni hədsiz dərəcə sevindirir. Çünki Firuz ilk dəfə Bakıya gələndə 22 yaşı var idi. O bizim Ədəbiyyat və İncəsənət qəzetində işə düzəldi. Oradan yaradıcılığa başladı. İlk şeirlər orada çap oldu. Firuz Dilənçi gözəl şair. Mən bir mübariz insan kimi Firuz bəyə tanıyıram. Şeirlərindən, həyat tərzindən, düşüncələrindən şəxsiyyəti sezilir. Dilənçi deməzdim, mən milyonçu deyərdim. Çünki milyonçu deyərdim. Çünki deməli əyləncə mərkəzi Azərbaycanda Bakı şəhərində demək olar ən elitli restorandır. Demirəm bağlıya, ən elitli restorandır. Burada 300, 400, 500 nəfər yığmaq üçün ürək lazımdır. O da Firuz milyonçu da var. Kızların gözüne bak, yalan yalan sözüne bak. Oğlanların yoldan inen hayasına, yüzüne bak. Oğlanların yoldan inen hayasına, yüzüne bak. Bu kızların teline bak, ince ince teline bak. Karışma kanıyla, sözlerine, diline bak. Kızların teline bak, ince ince teline bak. Danışma kanıyla, sözlerine, diline bak. Bu kızların başına bak, bezeylen yaşına bak. Çavanların hayatına, attırların taşına bak. Çavanların hayatına, attırların taşına bak. Bu kızların teline bak, ince ince teline bak. Danışma kanıyla, sözlerine, diline bak. Bu kızların teline bak, ince ince teline bak. Danışma kanıyla, sözlerine, diline bak. Azərbaycanda ailə həyatı qurdum, Şəhriyar adlı bir oğlum oldu. 90-cı illərin əvvəllərində Azərbaycanda milli hərəkat və milli düşüncənin dirçəldiyi bir dönəmdə mən də bir neçə dostlarımızın iştirakı ilə cəmahı Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatını yaratdıq. Mərhum Əbülfəz Elçi bəyin az müddətli prezidentliyi dövründə Şahlar adlı bir milli düşüncəli rəssamı Əbülfəz bəy iki dəfə göndərib məni prezident aparatına çağırtdırdı və bildirdi ki, prezident aparatında rəsmi olaraq Cənubi Azərbaycan şöbəsini yaratmaq istəyir. Mən də bir çox səbəblərdən dolayı vaxt edə bilmədim. 1994-cü ildə Firuz Dilənçinin Şimali Azərbaycan Respublikasında Cənub mübarizəsi dövlətlər səviyyəsinə qədər çıxarıldığı zaman İran rejimi görkəmli Azərbaycanlı alim Cavad Heyəti sıxışdıraraq Firuz Dilənçi haqqında mənfi fikirlər söyləməyə, məcbur etməyə cəhd göstərir. Lakin doktor Cavad Heyət məcbur olduğuna rəğmən rejimə fürsət verməmək üçün böyük bir məharətlə varlıq jurnalında yazır. O zamanlar Firuz Dilənçi 15-16 yaşlarında bir uşaq ya bir yen yetmə idi. Lakin şeirləri çox yaxşı və çap olunacaq səviyyədə idi.
biz de Varlıq jurnalında onun şiirlerini çap etmeye başladık. Yadıma gələn ilk şiirim 13 yaşım var idi. Tehranda yaşayırdıq və deməli Varlıq jurnalının o vaxtlar ilk birinci, ikinci nüsxəsi, nömrəsi nəşrə buraxılmışdı. Mənim də təsadüfən əlimdə keçmişdi və onun üzərindən adresin tapdım. Tehranda xiyabanı Pəhləvi, sonralar Vəliyəsr xiyabanı oldu. Orada yerləşirdi. Durdum, mindim avtobusa getdim. Varlıq jurnalının, yəni doktor Cavad Heyyətin o tibbi doktorluq poliklinikasının yerini orada da jurnalın işlərinə baxırdı. Getdim, tapdım ki, bəs, salam əleyküm, ilk əfə mən rəhmətli doktor Cavad Heyyəti orada gördüm. Gəl, buyur oğlum, eşidirəm. Dedim, mən şairəm, şeir yazmışam. Haradan gəlibsən, Təbrizdənmi, Ərdəbildənmi? Dedim, yox, Tehrandan. Rəhmətli çox sevindi, çox təəccübləndi ki, bax, 13 yaşında bir uşaq, Tehranda yaşayan bir adam durub gəlib Azərbaycanlıların milli mədəniyyət, yəni türklərin ocağını tapıb və hələ şeir də yazıb. Buyur, buyur, buyur. Ha, keçdik. Oxu görüm, oğlum, nə yazıbsan? Mən də şeir demək olsa, yəni deyirəm ki, ilk şeirim idi yadıma gələni. Başladım, əruz vəznində bir şeydi, oxudum. Ey pəri çəhrə yolunda bu canımdan keçərəm. Deyir, oğlum, yavaş, yavaş biraz rəhmət edir. Mən yaxşı. Ey pəri çəhrə yolunda bu canımdan keçərəm. Ləl-ü mərcan ki demə, dedi oğlum, yavaş. Nəysə, bu anda səs gəldi, gördük, başqa bir otaq da var idi doktorun həmin poliklinikasında. Keçdi, dedi, tanış ol oğlum. Bunlar da Azərbaycanın görkəmli şairləri, yazıçılardırlar. Tanış elədi məni Həsən Məcidzadə Sabalanla, ustadım Kərim Məşrutəçi Sönməzlə, Mənzuri Xaməni ilə, sonra Əskər Fərdi gəldi. Nəysə, sonra dedi ki, bu da nədir adın oğlum? Dedim ki, bəs adım Firuz Sümərinli. Hə, dedi, şeir yazıb bu oğlumuz, qulaq asın görün necədir. Baxdı, başladı, mən o şeiri bunlara da oxudum. Nəysə, bu mənim yadımlar ilk şeirim idi, Varlıq jurnalında ilk gedişim idi, Cavad Heyyətindən ilk görüşüm idi. Və sonra biz Kərim Məşrutəçi ilə dostlaşdıq, onun mənim boyumda həqiqətən ustadlıq haqqı vardı. Və deyirəm, çox görüşlük mənə şeir nədir öyrətdi, əruz öyrətdi, hica öyrətdi mənə. Və belə dəfələrlə sonra görüşdük və əməkdaşlığa başladıq. Elə ilklərdən danışarkən ilk kitabımı da deyib. İlk kitabım Fars dilində Tehranda 5000 tirajda çıxdı. Fars idi deməli Sərgərmi və İttilaat-ı Ümumi. Tehranda dünya nəşriyyatından buraxıldı 5000 tirajda. 13 yaşım var idi. Tabii 13 yaşımda onu yazdım, bitirdim və 14 yaşımda nəşrə buraxıldı. Və bir il sonra ikinci kitabım, yəni Fərhəng-i Loğat-ı Mutişabih, Dərz Zəban və Ədəbiyyat Azərbaycanı. Azərbaycan türkçəsində bənzər sözlüklər kitabım çıxdı. O da 5000 tirajda Tehranda dünya nəşriyyatından buraxıldı o da. Üçüncü işim şeirlərim idi həmin illərdə ilk əsərlər adlı kiçik bir kitabçı idi. Daha sonra xalq şairimiz Nəbi Xəzrinin şeirlərinin toplusunu ərəb əlifbasına köçürərək çox nəfis bir şəkildə nəşr etdirdi. Mən bu dünyaya çox tez gəlmişəm. Ya səni taleyim gecikdiribdi. Vaxtında dünyaya gəlsəydik əgər, sən də gənc yaşını yandırmaz idin. Vaxtında dünyaya gəlmədik ayır. Yerlərin fərqini
gele, koy bitsin bu acı, bitsin bu keder. Baktın da dünyaya gelmedik hayır. Ne bilir sevilmek, ne bilir sevmek, ne bilir. Seni geç yaradan felek, ne bilir. Hiç aç biraz dünyaya, sen tez geleydin. Baktın da dünyaya gelmedik hayır. Bitsin bu acı, bitsin bu keder. Vaktında dünyaya gelmedik hayır, hayır. '91-ci il Naxçıvana qonaq getmişdim. O zamanlar Naxçıvanda yerli televiziya kanalı var idi. Təsadüfən mən həmin kanalın qonağı oldum. Axşam xəbərlərindən sonraki canlı yayıma dəvət etmişdilər məni. Həmin çıxışda söz məcrasının apardığı istiqamətdə Heydər Əliyev haqqında danışmalı oldum. Heydər Əliyevlə hələ İranda yaşadığımız zamanlar belə qürur duyduğumuzu dedim. Həmin dönəm Heydər Əliyev Sovet hakimiyyəti tərəfindən tam təcrid olunmuş bir durumda Naxçıvanda yaşayırdı. Çoxları hətta Heydər Əliyevin adını çəkməkdən belə qorxurdular. İndi siz təsəvvür edin, belə bir halda mən cavan, qərib və yetim bir adam oturub çox səmimi olaraq canlı televiziya kanalında Heydər Əliyev haqqında yüksək səviyyəli müsbət fikirlər söyləyirəm və onu tərifləyirəm. Bu veriliş o vaxt axşam xəbərlərindən dərhal sonra yayımlandığı üçün sən demə Heydər Əliyev də verilişə tamaşa edirmiş. Sabahsı gün Naxçıvanda qonaq qaldığım Aşıq Cəbrail adlı bir şəxsin evinə adamlar gəldilər. Dedilər, Heydər Əliyev mənimlə görüşmək istəyir. Təbii ki, mən də böyük məmnuniyyətlə qəbul etdim və bir gün sonra görüşə getdik. Heydər Əliyev məni sevə-sevə qəbul etdi. 2 saatdan artıq bir yerdə oturduq, bir yerdə olduq, söhbət etdik. O məndən 2 sual soruşurdu. Birincisi bu idi ki, qorxmadın mı məni bu qədər təriflədin? İkincisi isə daha maraqlı idi. Soruşurdu, deyil, düzünü de görüm, səni kim öyrətmişdi ki, bu gözəl senaryo ilə mənim haqqımda danışasan? Güldüm. Həqiqəti dedim, heç kim valla və həqiqətən də məni kimisə öyrətməmişdi. Mən tam səmimi olaraq bu sözləri deyirdim. Bugün haqqında danışdığımız gənc gələn dostumuz, şair dostumuz, öz dilənçi, öz tarihində Azərbaycanın neçə-neçə nəsil ədəbiyyat adamlarının, sənət adamlarının faciəsini yaşayır. Bəlkə də 1000 ildir bu ayrılıq motivləri, Quzey-Güney söhbətləri, Şirvanda doğulub Təbriz məzarlığında yatmaq, Təbrizdə doğulub Arazın şimalında torpağa tapşırılmaq Azərbaycan ədəbiyyatının aparıcı mövzularından biri kimi yaşayır. Firuz Dilənçi o didərgin şairlərin,
öz vətənində qərib kimi yaşayan şairlərin ən gənc nümayəndələrindən biridir. Mən onun adını hələ o özü Kuzey Azərbaycanına gəlməmiş, onun Azərbaycana bura gəlişi, Azərbaycanda yeni demokratik hərəkatın gücləndiyi bir vaxtda, demokratik hərəkatın başlandığı vaxtda, xalqın meydanlara, küçələrə çıxdığı vaxtda, vaxtda təsadüf edildi. Sanki həmin meydanda bir cənlu qardaşımızın yeri boş idi və biz o yeri doldurmağa gəlmişdi. İlk öncə, bəlkə də kimlərin sağlığına gələ bilərdi ki, onsuz da bu Azərbaycanda, Kuzey Azərbaycanda ədəbiyyatımızın belə bir inkişaf səviyyəsi var ki, burada o qədər yazanlarımız, o qədər şair və nasirlərimiz var ki, biz dirəci bu axında itib gedəcək. Amma bəlkə belə bir şübhə mənim öz ürəyimdə də var idi. Amma üstündən bir neçə il keçəndən sonra bu dəqiqə Rüzun səsini mətbuatda artıcıq işləndə, qəzetlərdə, şeir silsilələrini oxuyanda, onun apardığı güclü ictimai işi görəndə, televiziyada Cənubi Azərbaycan ədəbiyyatının təbliği ilə bağlı çıxışlarına baxanda mən fikirləşirəm ki, yox, bu səhv eləməyib və doğrudan da onun yeri burada boşmuş. Mən onun şeirlərini ardıcıq mətbuatda oxuyuram və o özü də deyir ki, mən yəni çox öz qəribliyi haqqında yazır, özünün təkliyi haqqında və qəribət ki, hətta o deyir ki, götürdüyü təxəllüs belə dilənçi, baxmayaraq gözü deyir ki, mən mal-mülk dilənçisi deyiləm, mən daha çox mənəvi zənginlik həsrətim deyəm, insan təması, insan ünsiyyəti həsrətim deyəm. Bütün buna baxmayaraq, mən elə gəlir ki, bunun arxasında həm də bir vətən həsrətindən gəlmə bir duyğu var. Yəni, o vaxt bu təxəllüslə iki şeirləri yazanda görür, Rus həm də Azərbaycanın ümumi dərdlərindən çıxış eləyirdi, öz yaşıqlarının dərdlərindən çıxış eləyirdi. Çünki nə qədər sərvətli, zəngin bir adam olursan, o dəxli yoxdur. Firuz bu cür adam ola bilsin, iqtisadi cəhətdən hər cür şəraiti yarana bilər onun üçün, amma onun ədəbiyyatında öz xalqını, onun şeirlərində öz xalqını dərdi yaşayır. Gözlərimdə intizar, ürəyimdə mi bahar, gəlməyinə güman bayan, bəs hardasan sevginim, bəs hardasan sevginim. Min mənalı baxışlar, səndən qalır yadigar, bir üst səni arzular, bəs hardasan sevginim. Azərbaycanın xalq şairi Məmməd Araz 1991-ci ildə Yazıçılar İttifaqına ünvanladığı zəmanət məktubunda Firuz Dilənçi haqqında belə yazır. Firuz Dilənçini çoxdan tanıyıram. Özü ilə tanışdıqdan çox-çox əvvəl. Bakıda ilk şeirlərini çap etdirdiyi ilk vaxtdan mən onun yaradıcılığı ilə tanışam. Düzünü deyim ki, ilk nəzərimi cəlb edən onun Dilənçi təxəllüsü olmuşdur. Sonralar onun təxəllüsü adiləşib, hətta yaddan çıxıb. Yadda onun mübariz, bir az da davakar şeirləri qalıb. O nədən yazır? Hər şeydən əvvəl öz dərdi olan xalqının dərdindən, xalqının dərdi olan öz dərdindən yazır. Qəribədir. O öz torpağından, öz torpağına pənah gətirib, öz torpağına gəlib. Heydər Əliyev Azərbaycanda hakimiyyətə gəldikdən sonra da mənə qarşı gözəl münasibətdə oldu. Şəxsən məni Azərbaycan Respublikasının vətəndaşlığına qəbul etdi. Mən Azərbaycan pasportu verilməsini təmin etdi. Tarixdə görünmədiyi bir səviyyədə Bakıda Cənubi Azərbaycan mövzusunun az qala dövlət səviyyəsinə çıxarılmasına şərait yaratdı. Təbii ki, bunda o vaxtki Milli Təhlükəsizlik Naziri Namiq Abbasovun da bilavasitə rolu var idi. Namiq Abbasov çox millətçi, millətini, vətənini sevən bir şəxsiyyətdir. O təhlükəsizlik naziri olduğu bütün illər ərzində şəxsən mənə
və Cənub mövzusuna səlahiyyətində olduğu səviyyədən də artıq imkan və şərait yaradırdı. Heydər Əliyev rəhmətə etdikdən sonra onun ləyaqətsiz oğlu, bugünkü prezident İlham Əliyev vətəni və milləti sevən insanları hakimiyyətdən uzaqlaşdıraraq bir dəstə öz səviyyəsində olan at oğrularını vəzifələrdə yerləşdirdi və onların ölkənin taleyində mənfi rol oynaya biləcək səviyyədə vəzifə almalarını təmin etdi. Yenə dəftərimlə qaldım baş-başa, yenə dərdlərimlə qaldım baş-başa, sənsiz kədərimlə qaldım baş-başa, səni sevmədim ki unutmaq üçün. Çiçəkli baharın yarıda qaldı, o mənli buqarın yarıda qaldı, bütün mahnıların yarıda qaldı, səni sevmədim ki unutmaq üçün. Səni görmək son arzumdur, nədir çarə yolum yoxdur. Ürəkdə bir sözüm varsa, danışmaq üçün dilim yoxdur. Ağac tək dallanıb canım, budağım yox qolum yoxdur. Yenə bağlar o bağlardır, fəqət bağda gülüm yoxdur. İnanmazdım desəydilər, özüm gördüm biz ayrıldım. Bizim göz yaşıyla açmış çiçəkli bir yaz ayrıldık. Bizim göz yaşıyla açmış çiçəkli bir yaz ayrıldık. Bir zaman sözünə öyrətdin məni, o qara gözünə öyrətdin məni, öyrətdin, özünə öyrətdin məni, səni sevmədim ki unutmaq üçün. Həzin qəmli ürəklərdən mən Allah ətrini qana batmış diləklərdən mən Allah ətrini yarım. Bu yer göydən fələklərdən mən Allah ətrini yarım. Dilək ölməz, ürək ölməz, sevənlər üçün ölüm yoxdur. İnanmazdım desəydilər, özün gördün biz ayrıldık. Bizim göz yaşıyla açmış çiçekli bir yaz ayrıldık. İnanmazdım deseydiler, özün gördün biz ayrıldık. Bizim göz yaşıyla açmış çiçekli bir yaz ayrıldık. Bizim göz yaşıyla açmış çiçekli bir yaz ayrıldı. Elimi uzattım, elim qurudu, o qədər yalvardım, dilim qurudu. Mən ölmək istədim, ölüm qurudu, səni sevmədim ki unutmaq üçün. Şeirimin hər sətri səni səsləyir, gözlərim hər yerdə səni izləyir. Ürəyim sınsa da hələ gözləyir, səni sevmədim ki unutmaq üçün.
dilənçi haqqında mən nə deyim? Gözəl Azərbaycan şairidir və Cənubu, Şimalı Azərbaycanın şairidir bu. Biz indi bu tərəfdən Gürüz, orada da kitabı çıxmışdı Gürüzün, burada da kitabı çaba hazırlanır Yasin Əşiyyatında. Orada da şeylər çıxmışdı, burada da şeylər çıxır. Yəni Gürüz dirənçi, bütün vahid Azərbaycanın şairidir, bu da onun taleyidir. Bundan qabaq dedi İran rejiminə, dedi bizim ən azı anamızın südü ilə əmdiyimiz bizim haqqımızı verin, bizim dilimizi verin. Vermədilər bizim dilimizi. İndi bizim dilimizi versələr də biz istəmirik. Biz İranı parçalayacağıq, biz İranın qəsb etdiyi torpağımızı azad edəcəyik. Yəni Azərbaycanın kiçik hissəsi şimalda azad oldu. Böyük hissəsi yəni farsların işğalındadır. Mən əminəm biz onu azad edəcəyik və bugün artıq Təbriz ayağa qalxıbdır. Mm-hmm.
Həm də 35 yaşının tamam olması münasibəti ilə ürəkdən təbrik edirəm. Uğurlu olsun, xeyirli olsun deyirəm. Piruz bəy Azərbaycanda həm Azərbaycanın bütövlüyünü təcəssüm etdirən bir ədəbiyyat insanı kimi, şair kimi tanınır, həm də Azərbaycanın bütövlüyünə çalışan bir mücadilə insanı kimi tanınır. Piruz bəyin son illərdə fəaliyyəti hər zaman bu qoşa xətt üzrə inkişaf edir. Piruz bəy parçalanmış, ayrı salınmış bu millətin hər zaman həm dilinin, həm mədəniyyətinin, tarixinin, həm də özünün bir olmasına çalışan insanlardan biridir. Piruz bəy yaxşı bilir ki, uzun bir müddət ayrı yaşasa da bu xalq məhz ona görə bir qala bilib ki, birliyini unutmayıb ki, onun birliyinin əsas simvolları olan həmin dilimiz, həmin ədəbiyyatımız, mədəniyyətimiz, musiqimiz imkan verməyib ki, hətta iki əsrə yaxın bir ayrılıq da bizim xalqımızın arasında böyük bir ayrılıq yarada bilsin. Bu gündə Piruz bəy həm o xalqın birlik istəyini yaşadır, həm ədəbiyyatının daha da birlikdə inkişafına çalışır, həm musiqisinin birlikdə inkişafına çalışır və bu günləri onun yaradıcılığı bu istiqamətlərin hamısını əhatə edir. Mən bugün çox məmnunam ki, Piruz bəyin bu əlamətdar gününə Azərbaycanın çox tanınmış ziyalıları toplaşıblar. Bu insanların hamısı ilə belə bir xoş münasibətdə ola bilmək, Azərbaycan cəmiyyətində belə bir nüfuz qazana bilmək də Piruz bəyin əldə elədiyi uğurlardandır. Mən Piruz bəyə həm xalqımızın birliyi naminə çalışmalarında, həm də yaradıcılığında uğurlar arzulayıram. Allah hər zaman uğur verir. Qoy mən yaşayım.
gece bilmedim son gecemizdir. Sevgime perdim yanaklarından, mingan çederdim dudaklarından. Bilmedim çok hayır uçaklarımdan, bilmedim çok hayır uçaklarından. Gel gülüm, bir daha geldin dinlenim. Mateme bakmışam sevindim hani. Sensizlik oduna dözer bilmirem. Başına dolanım gel söndürm hani. Başına aparsın bizi birlikte kayda hemen geceye. Zamanda bizimle geriye dönsün. Görüşe yukuda ele görüşe. Ayrılık ateşi kalbimde sönsün. O gece bilseydim son gecemizdi. O gece bilmedim son gecemizdi. Bilseydim öperdim yanaklarım. Söylemedin, ne sen bilmedin, ne sen söylemedin, ne sen bilmedin, ne ben bilmedim, ne sen bilmedin, bilmedin, bilmedin. Azerbaycan şairinin dünyaya gelen ilk evladının söz bayramını, poetik tefekkür bayramını yürekten tebrik ediyorum. Ve bugün biz bağrını derdiğiniz bir meyvenin tadını, tamını tatmak için gelmişiz. Böyle memnuniyetle bu ağacın barbanlarını hatırlamak istedim. Sen beni bir akşam konak sakladın. Yaramı yaranla yük bağladın. Benim gözlerimle bazen ağladın. Koymadın gözlerim dola kardeşim. Toruna gelmişsen her yan konçadır. Boş elim bükülmüş kanlı konçadır. Bizde yüreğim var parça parçadır. O sana çatırlar hala kardeşim. Yüreğim şükredi yüreğim halin. Kim onu ikiye böldü ne bileyim. Al o parça parça o dilim dilim onu birbirine çala kardeşim. Bana lazım değil ne ev ne öğüt. Bize oğlum kaldı onu sen böğüt. Gelirem dövüşe silahım ümit kalmayayım kardeştan dala kardeşim diyen Söhra Fahri memurlarını dediğimiz Söhra Fahri çok büyük ihtiramla katılıyorum. Derler dünyadan bir şahit sür. Verdiler teselliler gözünde yastı.
şairlik sürən dünyanı üzüb günəş sistemindən atmaq da arzu deyən Firuz Dilənçinin ustası Məmmə Bərazı xatırlayıram. Sənə heykəl düşür, mənə baş daşır, bizim sıramızda duranda söhrət deyən Firuza mənəvi atalıq eləmiş Nəriman Həsənzadəni xatırlayıram. Firuza ömrü boyu Təbriz həsrətindən qovrulub, ağlaya-ağlaya məni də öz günlə salan, Firuz Dilənçinin ilk şiirlərinə işıq yandıran şair qardaşım əzizim Abbas Abdullahı xatırlayıram. Yəni o adamları xatırlayıram ki, o taydan bu taya yaralanmış, paralanmış, zədələnmiş, sihirmiş, qırılmış, sılmış şəkildə gələn, yetim vəziyyətdə gələn bax verəsi xeyir baxımını bu ölçəliyər verir. Amma o vəziyyətdə gələn bir adama Azərbaycan boyda qollarını açan kişilər var olsun, qollar var olsun, hafsaqqallar, şeytahlar var olsun. Əzizim, mən də yetim, sən yetim, mən də yetim. Sən yetdin mətləbinə, dua ilə mən də yetim. Bugün Taraz dərdli, Təbriz miskilli, Ərdəbil göynərdili, Sərab ağrılı, Qaradağ, Qarabağ yaralı, poeziyası miskildən, həsrətdən, göz yaşından, ayrılıqdan yoğrulmuş Firuz Dilənçi, bax bu barbanların barının məhsulu kimi yetişib və bugün biz onun meyvəsini dəririk. Firuz, səni təbrik edirəm. Bugünkü günümü ürəkdən təbrik edirəm. Hörmətli alimimiz Əliyar müəllim, Abbas Abdullah, Vurğun bəy, burada səhərdən sənin taliyinlə bağlı çox maraqlı söhbətlər edirik. Yəni şairin taliyi olmalıdır. Taliyi yoxsa yaradılığı yoxdur. Sənin taliyin var və sənin taliyini ürəkdən təbrik edirəm. Deyirlər, unutsan hər şey bitəcək. Mən səni sevməyə bilmərəm axı. Deyirlər, sevgidən, sevdadan əli çək. Sevgisiz həyatda qalmaram axı. Deyirlər, unutsan hər şey bitəcək. Mən səni sevməyə bilmərəm axı. Deyirlər, sevgidən, sevdadan əli çək. Sevgisiz həyatda qalmaram axı. Gəl gülüm, gəl mənə həyat bağışına. Sus hayatta bir dert bağışım. Azərbaycanda İlham Əliyevin hakimiyyətə gəlməkdə olduğu ərəfədə naməlum qüvvələr tərəfindən yaşadığım evin qarşısından zorla qaçırıldı. Və bu mənim Azərbaycan həyatımın bitməsinin başlanışı imiş. Bir aydan artıq həbsdə, bir neçə ay isə ev dustağı kimi yaşadım. Çox yüksək səviyyədə vəzifə sahibi olan millətçi dostlarım dərhal ölkəni tərk etməyi məsləhət gördülər və orada qalacağım halda daha ağır durumla üzləşəcəyimi söylədilər. Bununla da Bakıdan Türkiyəyə, Türkiyədən isə Kanadaya köçdük. Burada Atilla adlı ikinci övladım dünyaya gəldi. Ailəliklə Kanada vətəndaşıyam. Çox xoşbəxt bir həyatımız var ailəmlə, həyat yoldaşımla, oğlumla xoşbəxt yaşayırıq. Amma dediyim kimi, qürbət qürbətdir. Yəni, qürbət nə qədər də gözəl olsa vətən ola bilmir. Vətən üçün darıxırsan həmişə, doğmaların üçün darıxırsan həmişə. Thank you.
geçir aylar iller. Bahçamızda solup güller. Ağlar kalıp bizim eller. Uçlaydı bağlı kollar yama ey terbize giden yollar. Yıllar boyu ümit gezer. Bir yan Araz, bir yan Xəzər. Həsrət ilə axar sular yama ey Təbrizə gedən yollar. Azərbaycanda ilk televiziya çıxışım 90-cı ilin ilk aylarında olmuşdu. O vaxtlar ölkənin yeganə dövlət kanalında ən populyar proqramlardan biri olan Dalğa verilişinin xüsusi buraxılışı oldu. İlqar Əlfioğlunun mənimlə müsahibəsi idi. Tamaşaçıların o qədər marağını cəlb etmişdi ki, bu xüsusi buraxılış hətta ikinci dəfə təkrar yayımlandı. Ədəbi yaradıcılığım çox sürətlə inkişaf edirdi. Ədəbiyyat və İncisənət qəzetində Cənubi Azərbaycan şöbəsinə başçılıq edirdim. Azərbaycanın dövlət televiziya kanalında Şəhriyar və Araz adlı verilişlər hazırlayırdım. Az bir zamanda bir çox şeirlərimə mahnılar bəstələndi. Dahi bəstəkarlarımız Cahangir Cahangirovla, Tofiq Quliyevlə, sonralar Rəşid Şəfərlə, Cavanşir Quliyevlə, Eldar Mansurovla müştərək işlərimiz oldu. Çamı yaz etməsən də yel olub güllər yol sənə qurban. Gül açıb bağçamı yaz etməsən də yel olub güllər yol sənə qurban. Bir diyaram, böyük torpağam. Vahid bir millətəm, vahid bayrağam. Özbəkəm, qırğızam, türkəm, qazağam. Qardaş vay, soydaş vay, obam elim vay. Vətəndən vətənə gedən yolum vay. Dərbəndəm, Təbrizəm, Ankarayam mən. Kaşğərəm, Kərküçam, gör harayam mən. İkiyə bölünmüş astarayam mən. Araz vay, məftil vay, sərhəd telim vay. Vətəndən vətənə gedən yolum vay. Hər yana üst tutsan, mən o yandayam. Zəngyanda, Muğanda, Naxçıvandayam. Türkmən çaydayam, Gülüstandayam. Qələm vay, imza vay, saxta qolum vay.
vətəndən vətənə gedən yolum vay. Müşfiqəm, cavidəm, güllələnmişəm, heykələ dönmüşəm, daşa dönmüşəm. Uluyam, nahaqdan belə sınmışam, güllə vay, edam vay, nahaq ölüm vay. Vətəndən vətənə gedən yolum vay. Babəkəm, nəbiyəm, laf Çingizəm mən, Dədə Qorqudam mən, sazam, sözəm mən, külün altındakı yanaq közəm mən, alov vay, atəş vay, sönmüş külüm vay, vətəndən vətənə gedən yolum vay. Bir daha kimsəyə baş əyməz elim, nə rusa, nə farsa əyilməz belim, zəncirə çəkilməz, bağlanmaz qolum, qırılmış zəncir vay, açıq qolum vay, vətəndən vətənə gedən yolum vay.